Hər vaxtınız xeyir, Azadlıq Radiosunun 250 saniyə xəbər bülteninə baxırsınız. Parlament seçkilərində daha 3 yeni namizəd. Mərkəz Seçki Komissiyası noyabrın 3-də keçirdiyi iclasda Ali Məhkəmənin parlament seçkisi ilə əlaqədar çıxardığı qətnamələrin icrasına dair məsələyə baxıb. Ali Məhkəmənin qərarına uyğun olaraq komissiya 3 nəfərin 42 saylı Sumqayıt 2-ci seçki dairəsindən Elçin Məmmədov, 122 saylı Xankəndi seçki dairəsindən Mübariz Əliyev və 15 saylı Yasamal 1-ci seçki dairəsindən İxtiyar Abdalovun barəsində dairə seçki komissiyalarının çıxardığı qərarları ləğv edib və onların hər birinin deputatlığa namizədliyini qeydə alıb. Seçki ərəfəsində namizədlərin də debatlarından daha çox maraq doğuran görüş baş tutmadı. Lider televiziyasının Səda Xəbərlər buraxılışının baş redaktoru Tofiq Abbasov debata gəlmədi. Halbuki bura toplaşanlar, jurnalistlərdən tutmuş səfirlik nümayəndələrinə dək hər kəs, Lider televiziyasının Azadlıq qəzetinin direktoru Azər Əhmədovla bağlı intim video görüntülər yaymasına televiziya səlahiyyətlisinin necə açıqlama verəcəyini gözləyirdi. Biz əlaqə saxladıq. Tofiq müəllim Abbasovla heç olmasa mobil telefonla canlı belə bir əlaqə yarada boyuna bir neçə ona sualımızı ünvanlayaq. O bunu da şərh etməkdən imtina etdi. Əxlaqsız çəkiliş yoxsa peşəkar xəbərçilik mövzusunda debatın Tofiq Abbasovla media üzrə ekspert Zeynal Məmmədli arasında olması nəzərdə tutulurdu. Qarşı tərəf olmasa da mövzu müzakirə olundu. Debata qoşulanlar bu qənaətə gəldilər ki, Azər Əhmədovla bağlı yayılan video görüntülər peşəkar xəbərçilikdən olduqca uzaqdır. Bakıda az qala hər addım başı internet klublara rast gəlinir. Bəs görəsən bu klublara gələnlər bircə dəfə də olsun seçki ilə bağlı saytlara da göz gəzdirirmi? Sadəcə çox olmalarına baxmayaraq internet klublar heç də müştəri azlığından əziyyət çəkmirlər. Burada günün hər saatında, hər yaşda adama rast gəlmək mümkündür. Klub işçiləri deyirlər ki, sosial şəbəkələr, şəbəkə oyunlarına görə gələnlər daha çoxdur. Çox nadir hallarda görərsən ki, kimsə elmi, siyasi və ya iqtisadi xəbər dalınca gəlmiş olsun. O ki, qaldı seçkilərə. Əhali seçkilər elə də maraqlı deyil. Facebook səhifələrinə baxmaq üçün kluba gələn bu gənclər də seçki ilə maraqlanmadıqlarını deyirlər. Qəbələdə Coca-Cola içməklə sahibinə müştəri qazandıran ayı ölüb. Bu xəbərin sədası isə artıq Azərbaycanın hüdudlarını daşıb. İngiltərənin The Sun saytı Qəbələdə restoranların birində saxlanan ayı haqda yazır. Amma buna sevinməyə dəyməz. Sayt hadisənin şahidi olan bir Britaniyalıya istinadən yazır ki, restoran sahibi müştərilərini əyləndirmək üçün çirkli qəfəsdəki qüssə dolu baxışlı ayını Coca-Cola içməyə məcbur edir. Britaniyalı şahid bu səhnəni barbarlıq kimi qiymətləndirir. Sayt yazır ki, bu görüntülərdən bir gün sonra ayı acından ölüb. Restoran sahibi isə dağlardan başqa bir ayı tutub gətirdiyini deyib. Saytda bu məsələ ilə bağlı Britaniya jurnalistləri və heyvanları müdafiə təşkilatı ilə yanaşı Azərbaycan səfirinin də münasibəti yer alıb. Səfir deyib ki, Azərbaycanda heyvanla belə qəddar davranış adi deyil, istisna haldır. The Telegraph qəzeti isə yazır ki, bu məlumatı verən Britaniyalı şahid Daryl Willard Qəbələ futbol klubunda çalışır və onun açıqlamalarına görə futbol klubunun məşqçisi Britaniyalı Tony Adamsa töhmət verilib. Ziyalılar parlament seçkilərindən nə gözləyirlər? Azadlıq Radiosunun işdən sonra proqramı bugün bu mövzunu müzakirəyə çıxarıb. Qonaqlar yazar publisist Mehriban Vəzir, tarixçi alim Eldar İsmayılov və filosof Rəhman Bədəlovun parlament seçkilərindən gözləntilərini www.azadlıqradiosu.az saytından dinləyin. Bugünlük bu qədər. Sağ olun, saytı dəyişməyin.